Özelləşdirmə ilə bağlı çox ciddi problemler var. Ən böyük zərbə əlində çekləri olan insanların, yəni özelləşdirmə payları olan insanların 11-ci ildən bugünə Prezident Əliyevin həmin ildə imzaladığı sərəncamla özelləşdirmə prosesindən kənarda saxlanmasıdır. 10 ildir Azərbaycanda 11-ci ildən bugünə artıq 12-ci ildir ki, özelləşdirmə prosesi devam edir. Bu proses qanunda olmasına baxma, nəzərə alınmayıb, amma sərəncamla ləğv edilib. O, tamamilə qanunsuz bir şeydir. Qanunda birbaşa, bir mənalı şəkildə təsbit edilmiş bir müddəa, bir qayda Prezident sərəncamı ilə aradan qaldırılıb. 2011-də. 2011-ci ilin yanvarın birindən bu dövriyədən çıxarılıb çəkilər. Sokar, Ozal, Bak Metropoliten özelləşməsi planlaşdırılır. Azərişığın, Azərsuyun, digər dövlət şirkətlərində məqsəd olunur. Onda görəcəkli günlərimiz elə qabaqdaymış. Hələ qarşıdadır. Yəni bizim yox, bizim görəcəkli günlərimiz deyil. Mafiyalar bunu ələ keçirmək istəyirlər, hakimiyyət daxili mafiyalar. İzləyicilərimiz görsün, 16-cı ildə Prezident Əliyev tərəfindən 6 dekabr tarixdə imzalanıb. 27 milyard manat bu proqramın 27 milyard manat Natiq Əmirovun nitqində var. Bu nitq də mətbuatda çap edilib. Bu proqramın təqdimatına, istifadəsinə, tətbiq olunmasına ayrılıb. İndi yeni proqram qəbul etdilər. Regionların inkişaf proqramı adı altında, keçən dəfə bunu səsləndirdik burada, 2004-cü ildən başlayaraq, bugün də o proqram hələlik qüvvədədir, həmin proqramın icrasına 100 milyard dollar pul bıraxılıb. 100 milyard dollar. Ümumdaxili məhsulun tərkibində onu araşdırsız ora qoyulan vəsaitin o geri qayıtmasını, onu gətirdiyi gəliri, Azərbaycan ixracatında kənd təsərrüfatının payına diqqət yetirsiniz. Sual olunur, bu 100 milyardın gəlirləri hardadır? Hardadır bunların gəliri? Həmən qəsirlərdə. İndi mən soruşuram, bu 27 milyard ayrılmış bu yol xəritəsinin, hansı ki göy icrası yekunlaşıb, hanı bunun geri qayıtması, nə yaradılıb bunun içərisində, nə gətirilib bu ölkəyə, nə fayda verib, ölkədə dünya 4-cü sənaye inqilabının içərisindədir, nə platforma yaradılıb, gəlsin çıxsın bunu Atiq Əmirov hesabat versin, prezidentin qabanı adı gözəl sənətlər çıxartmaqla döyür, imzalatdırırlar ona, özəlləşdirmə çeklərinin dövrədən çıxarılması, bu cür sənətlər, 30-cu ilə qədər ölkənin inkişaf proqramı ilə bağlı olan sənətlər. Bütün dünya pandemiya şəraitində olan xalqa şərait yaradır yaşamaq üçün. Bunlar fon yaradıb cəmaatın maaşından pul tutmaqla məşğul oldular. Necə olur ki, nə əzici, nə millətin ziyanlı olan qanunlar var, gedirlər Rusiyadan köçürdüb, gətirib burada tətbiq eləyirlər. Ondan da betərini, ondan da mürtəcəsini. Ölkənin baş meskomu Səttar Mehbalıyev var. Oturub 30 ildir betonlaşıb orada, kirəcdəşib. Bir dənə işlə məşğuldur. Bu qədər ölkədə qiymət artımı var. Bu qədər peşə sahələrinin hüquqları tapdalanır. Birində cıngırın çıxardı bu. Nə işlə məşğuldur ümumiyyətcə? Niyə ölkədə? Hamı bütün işləri siyasi partiyalar eləməlidir. Bu həmkarlar təşkilatın konfederasiyası nə işlə məşğuldur bu ölkədə? Bu yanacaq qiyməti qaldırıldı. Suyun qiyməti qaldırıldı. Bu ölkədə işsizlik baş alıb gedir. Müxtəlif sahələrin insanların hüquqları tapdalanır. Nə ağzını salıb oturub orada? Gəlirlər də sizin debatlara. Cəmaatın münasibəti oradakı çatda yazılan sözlərdədir. Bunların nümayəndələri gəlib sizin təşkil edilmiş debatlarda bunların hüquqlarını müdafiə eləyirlər. Niyə eləmirlər? Çünki xalq söhür. Xalq nifrət eləyir bu siyasətə. Görməmək. Siz səbəbsiz ki, Prezident İlham Əliyev sizdən zəif bilir, məlumatı azdır sizdən. Yox, güman edirəm ki, əlbəttə bir ondan məndən çoxdur. İndi sual eləyirəm. Əgər bunun ballast olduğunu biz görürüksə və hakimiyyətin də bunu gördüyünü və heç bir dəyişikliyi 18 il ərzində etmədiyini şahidi isə onda nə qənaətə gəlir? Deməli, hakimiyyət bu xalqı elə bu ballastlarla idarə eləmək istəyirdi. Əgər bir halda ki, ölçü götürülmürsə, biz səmimi dəyişikliklərə necə münasibət bəsləyik? Bax, Səlim Müslümov çağırıldı, həbs edildi, saxlandı daha doğrusu. Bir neçə gündən sonra, bir aydan sonra, bir müddətdən sonra görəcəyik ki, o buraxıldı ev dustaqlığına. Məmməd Yarovun 4 milyon dollara aldığı mənzillər haqqında dəqiq fakt var. Niyə o şeydədir? Hardan alıb o 4 milyonu? Hə? Biz gördük ki, kampaniya keçirildi və nazirliklərdə idarə rəisləri həbs edildilər. Niyə nazirlər həbs edilmədi? Bu nazirlər təyin olub, sadalayıram siz üçün. Ramin Quluzadə. Təyin olunub Sahil Babayev, Munasyan. Təyin olunub Rəşad Nəbiyev. Təyin olunub kim? Prezident administrasiyasına Samir Kimovdur. Novruzovdur, nədir, familiyasını da dəqiq bilməm, görsəmir, müfəm bir adamdır.
Sonra kim olub cavan təyin olunanlardan? Təhsil naziri Ceyhun Bayramov. Mikail Cabbarov, sonra Ceyhun bu Emin Əmirquliyev, onu da apardılar, qoydular xarici işlər naziri. Gəlin bunların fəaliyyətini analiz eləyək. Görək, bunların təyin olunduqları sahələrdə bir irəliləyiş olubmu? Bir əvvəlkilərdən fərqli münasibət olubmu? Mən sizə deyirəm, nə qədər bu Səlim Müslümov mənfur bir adam idisə, 5-ci kolonun nümayəndəsi idisə, nə qədər bu millətə düşmən qənim kəsilmişdirsə, uşaq pulunun vaxtında ləğv olunub, istiqlalçı deputatların maaşının ləğvi ilə bağlı, təqaüddənin ləğvi ilə bağlı qərar onun tərəfindən qəbul olub, ümumiyyətcə cinayətkar idi adam, kredit yiyib sonra gedib vəzifəyə oturmuş adam idi, Sahil Babayevin ondan nə idi fərqli? Sahil Babayev bu günləri onun elədiyindən 5 qatını eləyir. Onun elədiyindən 5 qatını eləyir. Bu insanların qanına susuyub. Niyə erməni qarşına parıb 30 rublar orada? Çünki erməni qarşıq bu millətə içində nifrət bəsləyir. Bu mənim qənaətimdir. Bir adam ki, təqaüdçülərin təqaüdünü kəsə, müavinətini kəsə, 4 ay onları pulla, dərman pulu ilə imtihana çəkə, 2 ayaq olmayan adamı hər il komissiyaya sürütdürüb aparıb gətirə. Ayaq kəsiləndən sonra, amputasiya olunandan sonra, orqan ektomi olunandan sonra bu yerində bitmir. Böyrəyi kəsilibsə, böyrəyi ikinci yetişmir. Ayaq uzanmır. Qol kəsilmiş, qol təzdən bitmir. Regenerasiya qabiliyyəti yoxdur insanın. Gətirdilər, qoydular Mikail Cabbarovu və onun dalıca Ceyhun Bayramovu təhsil nazirinə. Azərbaycanda göbələk kimi rus məktəblərini sayardı. Bu Kremlə oturan Lavrovu xoş gəlmək üçün olan yürüdülən siyasətdir. Gətirmişlər o məişətdə min oyundan çıxan adamı qoymuşlar rabitə texnologiyaları naziri. Bir sistem ki, bir nəfərin intellektinə, bir nəfərin məlumat bazasına, bir nəfərin qərarına söykənir. O sistemi inkişaf eləyə bilməz. Ona deyirlər avtoritarizm. Mağara düşüncəsi ilə ölkəni siyasi pitikantropiya mərhələsinə gətirib çıxardı bu hakimiyyət. Bunların məqsədi Azərbaycanı talan eləyib pulu kənara çıxarmaqdır. Niyə? Bunların Azərbaycanda qalmaq niyyəti yoxdur. Bunlar Azərbaycana sağmal inək kimi baxırlar. Bu Azərbaycan bunlar üçün obyektdir. Niyə bu hakimiyyət bizi çörəyə möhtac eləməklə məşğuldur? Çünki başqa şeylər haqqında düşünməyik. Niyə ölkədə zavod fabrik tikmədilər bunlar? Niyə bunlar toy iqtisadiyyatı yaratdılar? Niyə Azərbaycanda zavodları fabriklər söküb yerində bina tikdilər? Düşünərəkdən elədilər. Niyə kolxoz, safxozları dağıdıb yerində alternativ yaratmadılar? Yerlə yeksən elədilər kənd təsərrüfatını. Gedirsən rayonlara, bu dəqiqə cəmaata verilmiş pay torbaları 3-4 holding tərəfindən alınıb cəmaatın əlindən. Su qiymətinə. Azərbaycanda göyərti monopoliyası var. Göyərti. Göyərti monopoliyası ilə məşğuldur bu hakimiyyət. Bizim ən böyük əngəlimiz bu hakimiyyətdir. Bizim əyləcimiz hakimiyyətdir. Bütün dünyada dövlətlər və hökumətlər xalqın inkişafına təkan verir, inkişafına yol göstərir. Azərbaycanda hakimiyyət xalqın inkişafına mane olur. Təhsilinin qarşısına alır, müalicəsinin qarşısına alır. İmkan vermirlər bu insanlar göz açsınlar. Xalq nə eləməlidir? Xalq bunları dəyişməlidir. Xalq bunları dəyişməyin yolunu axtarmalıdır. Bu hakimiyyət dəyişməyə qədər onun içindəki dəyişikliklər heç nəyə gətirib çıxara bilməz. Buna əmin olun. Mən bayaqdan o nazirlərlə bağlı köhnə nəsil, gənc nəsil, qurultay, başqa nümunələr ona görə gətirirəm ki, bu hakimiyyətdən bu xalq heç nə gözləməsin. Bu xalqa bu hakimiyyət heç nə verməyəcək. Könüllü surətdə. Ya biz bunları məcbur eləməliyik xalqla hesablaşsınlar, ya da bunları dəyişməliyik. Ciddi baxımdan, siyasi baxımdan baxsaq, mənim ən ciddi müttəfiqim siz deyən kimi həmin oliqarxiyadan kənara çəkilmiş prezident İlham Əliyevdir. Hansı halda? Ölkədə dəyişiklik edəcəyi halda. Ölkədə bütün fəsadların da ilk müəllifi prezident Əliyevdir. Ölkədə açılımı gətirəsə adamdır, o olmalıdır. Mən gözləməzdim ki, onun noyabrda Azərbaycanı işğal elətdirəcək öz qərarı ilə. Gözləmirdim də bunu. Mən ümidliydim ki, 8 noyabrı çıxışından sonra, bəyanatından sonra, mövqeyindən sonra Azərbaycan xalqı ərazilərini azad eləyəcək. Eləyə bilmədi. Durdu. Ola bilməz ki, bir adam bu cür müsahibələr versin və o işlərdən xəbəri olmasın. Var xəbəri. Ola bilməz. İlham Əliyevin Azərbaycanda baş verən bütün hadisələrdən xəbəri var. Deməsinlər ki, mənə məktub çatmadı. Deməsinlər ki, bu icra başçılar birdən hardan peyda oldu. Düz deyil bu məlumat. Prezident Əliyev gəldiyi gündən bugünə qədər, hətta gəlməmişdən belə, Azərbaycanda bütün dövrəyə vəsaitlər haqqında, kadrlar haqqında, cərəyanlar haqqında məlumatda olub. Yəni, çox ağıllı, çox təcrübəli bir adamdır. Yəni, onu heç kəs bizə məlumatsız bir adam kimi təqdim etməyə çalışmasın, özü heç etməsin bunu.
Biz bilirik ki, her şeyi bilir. Sadəcə olaraq bu siyasətdən imtinanın yolu, ictimai etimadın qazanmasının yolu, düzgün addımların atılmasıdır. Bugünə qədər düzgün addım yoxdur. Nə qədər ki, Rövnə Qabdullayev bayırdadır, nə qədər ki, digər korrupsiyonerlər ölkəni talamaqda davam edirlər, bu ölkədə heç nə düzəlməyəcək.